Salam, hər vaxtınız xeyir olsun. Hörmətli izləyicilər, əziz abituriyentlər. Yeni test toplusunda natural ədədlər mövzusu davam edir. 63-cü sualda qalmışdıq. Ölçüləri 48 metr və 64 metr olan düzbucaqlı şəklində deyək ki, parkın ətrafına bir-birindən bərabər məsafələrdə künc nöqtələrindən başlayaraq dirəklər basdırılır. Eni 48 metr, amma uzunluğu 64 metrdir. Və hər birinin qiyməti 40 manatdır. Bu dirəklərin alınması ən az neçə manat xərclənib? Uşaqlar, düzbucağının perimetrini tapaq. P bərabərdir 2 vuraq A plus B bərabərdir 2 vuraq 48 üstəgəl 64 olur. 48 üstəgəl 64 olur. 112 bərabərdir 224. Belə. Və bərabər məsafələrdə, yəni ən böyük ortaq bölən, yəni 48 və 64-ün ən böyük ortaq böləni tapılır. Birbaşa yazıram, 16-dır. Və sonra 224 metr ümumi hasarın uzunluğudur. Yəni 224-ü 16-ya bölək. Baxaq, neçə dirək bastırılacaq. O zaman 14 alınır. Sadəcə dirəyin biri 40 manatadır. 14 dirəyə neçə manat pul xərclənər? 14 vur 40 manat. Yəni biri 40 manatadır deyə 14-ü 14 vur 40, 560 manata olar. İndi isə 65-ci suala baxaq. Diaqramda N və N natural ədədlərinin müxtəlif sadə vurğuları verilmişdir. M ədədinin sadə vurğularını yazaq. M tündləşmiş ştrix, amma N açıq dalğalı ştrixdir. Diqqət edin, M ədədində 2-nin qüvvətlərinin sayı 7-dir. Yəni bu deməkdir ki, 2 üzəri 7 burax. 3-ün qüvvəti, yəni 3-dür, gördüyünüz kimi 3 üzəri 3 vuraq. Amma 5-in qüvvəti 4-dür. Baxın uşaqlar. Bu deməkdir ki, 5 üzəri 4 yazdım. İndi isə N-i tapaq. N-də N 2, 2 üzəri 5-dir. Baxın, üçlərin sayı 4, amma beşlərin sayı 6-dır. Və ən kiçik ortaq bölünənin ən böyük ortaq bölünənə nisbəti tələb olunur. Əkub, yəni ən kiçik ortaq bölünən qüvvətlərin ən çoxu götürülməlidir, belə deyim. Yəni 2 üzəri 7 birində, amma N ədədində 2 üzəri 5-dir. Biz 2 üzəri 7-ni qəbul edirik, əlbəttə. M ədədində 3 üzəri 3, anda N-də 3 üzəri 4-dür. 3 üzəri 4-ü qəbul edirik, amma 5-in qüvvətlərini nəzər salanda 5 üzəri 6-nı qəbul edirik. Bu bizə ən böyük ortaq böləndir, ortaq olan vurğulara hasil edir. Belə deyim, üstü az olan 2 üzəri 5, 3 üzəri 3 və 5 üzəri 4. Burada əbobda aydın məsələdir. Belə yazdım. Və sonra ixtisar aparıram. Qalır orada. Burada 2 üzəri 5-dir. Qalır orada 7 minus 5. Yəni qüvvətlərin üstü çıxılır. 2 vuraq. 3 üzəri 1. Yəni 4-dən 3 çıxıram. Və 5 üzəri 6-nı 5 üzəri 4-ə bölsəm. 5 üzəri 2 qalar. Çünki 6-dan 4 çıxıram uşaqlar. O isə 25 vur 4. 100 alınır. 25 vur 4, 100. 100 vuraq 3. 300 alınır uşaqlar. Növbəti sual 67-ci sualdır. Belə baxanda 65-ci suala da hardasa bənzəyir. Yəni orada qüvvətlərin üstünə görə ən böyük ortaq böləni seçdim. Yəni gördüyünüz kimi burada A və B ədədlərinin ən böyük ortaq böləni 2 üzəri 2, 3 üzəri 4 və 7 üzəri 3-dür.
A-ya da B-yə nəzər salanda A-da 2 üzəri M-dir, amma B-də 2 üzəri 3-dür. Amma əbaba nəzər salanda 2 üzəri 2-dir. Demək ki, ən azı götürülür axı. Demək ki, M burada dəqiq 2 olmalıdır. M 2 olmalıdır ki, A 2 üzəri 2, digər 2 üzəri 3 və 2 üzəri 2 əbab qəbul olunub ona görə. İndi 3-lərə nəzər salanda əbab 3 üzəri 4-dür, amma A-da 3 üzəri 5, B-də 3 üzəri K-dır. Demək ki, K dəqiq 4 olmalıdır. Ən böyük ortak bölənin 3 üzəri 4 götürülməsi üçün. 7-lərə nəzər salanda birisində 7 üzəri n, digərində 7 üzəri 4, amma əbabda 7 üzəri 3-dür. Demək ki, n burada dəqiq 3 olmalıdır. Belə uşaqlar. Və MNK silik tələb olunur. Yəni 2 vuraq 3 vuraq 4, 6 vuraq 4, 24. Belə. Növbəti sual. Ölçüler 40 santimetre ve 56 santimetre olan düzbucaklı şeklinde kafiyelerden etkisiz istifade etmeli. Yeni tikileceği evin bir otağının döşemesinin kvadrat formasında olması için. Kvadrat formasında olması için bu artık o demektir ki, hem 40'a hem 56'ya mı? En az. Hem 40'a hem 56'ya bölünen en az adet hansıdır? Bu ise o demektir ki, 40 ve 56'nın en küçük ortak bölüneni tapılmalıdır. 40 ve 56'nın en küçük ortak bölüneni uşaqlar 280 olur. Düz mü? Demek ki kvadratımızın tərəfi 280 santimetre en az olmalıdır. Ama nəzərə alaq ki metr. Baxın özü tüm dəriflərlə verib her şeylerde həmişə diqqətli olun. Metrlə tələb olunur ama mən santimetrlə almışam cavabı. O yüzden biz onu metre çevirsək 2,8 metre olur. Çünkü 1 metr 100 santimetrdir. 71-ci sual, o da elə o biri suala bənziyir, amma yenə deyirəm, əkobda qüvvətin ən çoxu götürülür uşaqlar, qüvvətin üstlərinin ən çoxu götürülür. A-ya nəzər salanda 2 üzəri M, B-yə nəzər salanda 2 üzəri 4, burada yazım qoy, virgül 2 üzəri 4, amma əkob götürülüb 2 üzəri 6. Demək ki, bu nə olmalıdır uşaqlar, bu dəqiq 6 olmalıdır. Bu dəqiq 6 olmalıdır, bu bir. Sonra, indi gəlin 3-lərə nəzər salaq. Birisində 3 üzəri 2, birisində isə 3 üzəri K-dır. Amma əkob götürülüb 3 üzəri 3. İndi demək ki, nə olmalıdır? K 3 olmalıdır. Yəni, K 3 olmalıdır ki, orada ən çox 3 üzəri 3 qəbul olunsun əkoba. Belə. Bir də indi 5-lərə nəzər salaq. 5 üzəri n birindədir, 5 üzəri 5 birindədir. Amma əkobda 5 üzəri 6-dır. Onda n-nın 6 olması lazımdır. Çünki əkobun 5 üzəri 6 qəbul olunmasına görə. N 6 olmalı. Çünki yenə deyirəm, ən çox qüvvət üstü qəbul olunur əkoba. Amma 7-lərə nəzər salanda birisində 7 üzəri P-dir, o birisində yoxdur. Əkobda isə 7 üzəri 3-dür. Onda demək ki, P dəqiq 3 olmalıdır uşaqlar. Və biz P-ni tapdıq, N-i tapdıq, K-nı, M-i tapdıq və onların cəmi tələb olunur. M plus N plus K plus P. Yəni 9 üstə 6, 15 üstə 3, 18. İndi isə 74-cü suala baxaq. 3 bıçaq ölçüləri 74 metr, 90 metr və 90 metr olan bir 3 bıçaqdır. Mövzu sınaq imtahanında yəni, iştirak etdi. Mövzu sınaq imtahanı bir daha. Və biz bu 3 bıçağın perimetrini tapırıq. 74, üstə gəl 90, üstə gəl 90. 254 olur metr və neçə ağac əkilməlidir, amma künc nöqtələri də nəzərə alınaraq. Uşaqlar, biz yenə ən böyük ortak böləni tapırıq. Elə bundan öncəki nömrələrin birində də göstərdim. Yəni, əbob tapılmalıdır. Bərabər məsafələrdə olmaqla deyilir. Ona görə, yəni, ən az neçə ədəd ağac əkilər deyə ən böyük məsafə orada bunların hər üçünə ortak bölən tapılmalıdır. Və bunların ən üçünə də ortaq bir 75-dir ki, bu 74 yazmışam, özür istəyirəm. Beşdir. Üç bıçağın tərəfi. Tamam. 75, 90 və 90'a ortak bölən 15'tir. 15'tir. Və biz ne edirik uşaqlar? Ümumi perimetri, yəni 255 metri biz bölürük 15'e. Baxaq, neçə ağac əkilə bilər. 255'i 15'e böləndə isə 1, 17. 17 ağac əkilə bilər. Bilə. Növbəti sual 76-cı sualdır.
76-cı sualda A ədədinin, yəni diaqramda A ədədinin müxtəlif sadə vurğularının sayı göstərilmişdir. Yazaq A bərabərdir 3 üzəri 3. Yəni orada 2 və 4-ün arasındadır deyə. 5-in qüvvətlərinin sayı gördüyünüz kimi 8-dir. Amma 11-in qüvvətlərinin sayı gördüyünüz kimi 13-dür. Və A ədədi 405-ə yoxsa 495-ə hansına qalıqsız bölünər soruşulur. İndi biz 405-i sadə vurğulara ayıraq, baxaq. Yoxsa A-nı hesablayan deyilik ki, sadə vurğularla bilərik uşaqlar. 405 3-ə bölünür. 135 dəfə 3-ə bölünür. 45 dəfə 3-ə bölünür 15 dəfə, 15 3-ə bölünür 5 dəfə ayırdım. İndi isə 405-i sadə vurğuların hansı şəklində göstərim ilk öncə. 3 üzəri 4 vur 5 üzəri 1-dir. Qoy 1-i də yazın. İndi 495-i sadə vurğulara ayırım. 3-ə 165, 3-ə 55, 5-ə 11, 11-ə. Yəni 495-i sadə vurğuların hasıl şəklində 3 üzəri 2 vuraq 5 üzəri 1 vuraq 11 üzəri 1 kimi yazıram. Yəni uşaqlar belə nəzər salanda burada 405-ə niyə bölünmür? 405-ə bölünmür, amma 495-ə bölünür. Niyə? Çünki 405-in yəni belə göstərsəm, baxın, A ədədi 405-ə niyə bölünmür? Çünki A ədədinin vurğularına nəzər salanda 405-in vurğularına nəzər salanda. Yəni burada 3 üzəri 3, 3 üzəri 4-ün ixtisarı gedir, burada bir dənə 3 qalır deyə o 5 gedir o heç. Amma 3 bir dənə məxrəcdə 3 qalır və o tam bölünmür, qalıqsız bölünmür. Gördüyünüz kimi o yüzden deyirlər ki, burada düzgün cavab 495-dir. Növbəti sual 77-ci suala baxaq. Ekob A faktorial, B faktorial. Yəni mən burada konkret ədəd qoyacağam. Yəni burada hansı bir riyaziyyatdan danışaq ki, uşaqlar? Həm sadədir, ədəd balacadır, 3 cəmləri. Həm də belə baxanda da görmək olur. Yəni deyərdim, baxanda görmək olur. Yəni A-nı 2, mən B-ni 1, daha doğrusu AB-dən kiçikdir. A-nı 1, B-ni 2 qəbul edirəm. Yəni niyə? Çünki 2 faktorial hər kəs bilir ki, 2-dir. 1 faktorial 1-dir. Yəni faktorial 2 faktorial 1 vur 2 deməkdir. O yüzden normalde n faktorial 1-dən n-ə qədər olan ədədlərin hasilinə deyilir. Belə. O yüzden 2 və 1-in ekobu doğrudan da 2-dir və üstə gəl 2 və 1-in əbobu 1-dir və doğrudan da onların cəmi 3 edir. Ona görə nəzərə alırıq ki, A1 B2-dir, amma orada sual bizə A vur B tələb olunur. O yüzden 1 vur 2 bərabərdir 2 olur. İndi isə 79-cu və yaxud 80-ci suallardan da birinə baxaq. 80-ci suala baxaq. Uşaqlar, nəzər salanda görürsünüz ki, A plus B'nin A minus B'nin ən böyük ortak böləni 1-dir. Demək ki, A plus B və A minus B ədədləri nədir? Qarşılıqlı sadə ədədlərdir. Niyə? Çünki onların ən böyük ortak böləni 1-ə bərabərdir. Mən misala necə daxil olmaq istəyirəm? Verilmiş tənasibi çarpaz vurmuram. Xeyr, bəlkə de ilk ağla gələn çarpaz vurmaqdır, elə də olar. Amma mən 20 və 28-i ixtisar apararam 4-ə, 5 dəfə, 7 dəfə və A minus B-nin A plus B-yə nisbəti 5-in 7-yə nisbətidir deyə birbaşa A plus B-ni 5, A minus B-ni 7 qəbul edirəm, çünki onlar qarşılıqlı sadə olması lazımdır onların. Belə qəbul edirəm və A-nı 6, B-ni 1 yazıram. Yəni yenə deyirəm. Deyərsiniz 5K, 7K qəbul edir. İndi problem deyil uşaq. Yəni onlar qarşılıqlı sadə ədədlərdir, aydındır mı? Yəni o belə qəbul oluna bilər əlbəttə. 5 və 7 kimi. A6, B1. İndi isə onların ekobu tələb olunur. A6 və 1-in ekobu 6-dır.
İndi isə 81-ci suala baxaq. Kiçik dairənin radiusu 2 metr, amma böyük dairənin radiusu 3 metrdir. Və deyilir ki, əgər təkərlər üzərində A və B nöqtələri yerlə təmasda olarkən traktor hərəkətə başlayırsa, ən az neçə metr yol getdikdən sonra ilk dəfə A və B nöqtələri yenidən eyni anda yerlə təmasda olar. Uşaqlar, deyir ki, kiçik çevrənin uzunluğu radius 2-dir deyə 4 pi olur. Amma böyük çevrənin uzunluğu, onu böyük yer yazdım, 6 pi olur. Və biz bunlar üçün ən kiçik ortaq bölünəni tapırıq. Görək, ən az hansı zamanda onlar eyni anda təmasda olacaqlar yerlə, A və B nöqtələri. 4 pi ilə 6 pi'nin ən kiçik ortaq bölünənin əkubu 12 pi'dir. Amma orada deyilir ki, pi'ni 3 qəbul edin. O yüzden biz pi'ye 3 qoysaq, uşaqlar 12 vur 3 bərabərdir 36 alarıq. Növbəti sual da çətin deyil. Burada nə edirik? Demək, 40 metr və 32 metr ölçüləri olan düzbucaqlıdır. Biləm. Deyilir ki, kvadratlar kəsilməlidir ki, vərəqin hər hansı hissəsi artıq qalmasın. Bu kvadratların tərəfinin uzunluğu ən çox neçə ola bilər? İndi uşaqlar, təbii ki, biz bunlar üçün əbob tapırıq. Yəni, həm 40-a, həm 32-yə tam bölünən ən böyük ədəd 8-dir. Yəni, burada əgər kvadratın tərəfi 8 metr olarsa, 8 santimetr daha doğrusu olarsa, itkisiz olar. Aydındır mı? Yəni, deyir ki, eninə 4, amma uzununa 5 bölgə edərək, heç bir itki vermədən, yəni onu bərabər kvadratlara kəsər. Amma deyilir ki, neçə kvadrat alınacaq həmin zaman? Həmin zaman, deyir ki, 32 böl 8, 4, yəni eninə 4, uzunluğa 40 böl 8, 5, o yüzden 4'ün 5'e, yani ölçüler 4'ün 5'e, yani 4 vurak 5, 20 kvadrat alınacak onun daxilinde. Şekilde de gösterebilir ama aralıdır, baxıq, bu formada uşaqlar, yani 4'ün 5'e 20 kvadrat alınabilir. 86-cı sual deyilir ki, otaqda çoxlu kitablar var. Bu kitabları 3, 3, 5, 5 və ya 6, 6 dəstələyib bağlasaq, hər dəfə bir ədəd kitab artıq qalar. Bu deməkdir ki, elə bir ədəd tapmaq lazımdır ki, həm 3-ə, həm 5-ə, həm 6-ya bölünəndə qalıqda bir qalsın. Amma 7-7 bağlasaq artıq kitab qalmaz. Yəni, həmin ədəd 7-yə tam bölünən bir ədəd olmalıdır. Biz bu sual tipini normalda naturaldan tanıyırıq ki, biz o sual tipini əkobla həll edirik. Yəni, həm 3-ə, həm 5-ə, həm 6-ya bölünəndə qalıqda bir alınan ədədi biz əkob 3, 5, 6 üzərinə gəlib 1 kimi tapırıq. Çünki qalıqda 1 alınır hər dəfə. Bu formada tapırıq, naturaldan tanıyırıq. 3-ə, 5-ə, 6-ya bölünən ən kiçik ədəd bildiyimiz kimi 30-dur. Amma üstünə 1 əlavə edirəm və 31 olur. Yəni 31-i 3-ə bölsəm qalıqda 1 qalar, 5-ə bölsəm 1 qalar, 6-ya bölsəm 1 qalar. Amma gördüyünüz kimi o 7-yə bölünən ədəd deyil. Ona görə mən əkobun qiymətini 2 qat artırıb üzərinə 1 əlavə edirəm. O, yəni 61 yeni 7-yə bölünən deyil. O zaman əkobun qiymətini 3 qatını artırıb 1 əlavə edirəm. Yəni mən 30 3-ə, 5-ə, 6-ya bölünən ən az ədədir. Amma sonra 60 da, sonra 90 da, yəni o pillələrə qalxıram. 93-də 1, 91 sən demə cavabdır. Niyə? Çünki 91 7-yə tam bölünür 13 dəfə. O yüzdən demək ki, kitabların sayı 91 olmalıdır. Çünki əgər cavab 91 olarsa, həm 3-ə bölsəm 30 dəfə qalıqda 1 qalar, həm 5-ə bölsəm 18 dəfə qalıqda 1 qalar, həm də 6-ya bölsəm 15 dəfə qalıqda 1 qalar, amma 7-yə tam bölünür. O yüzdən uşaqlar. Növbəti sual yenə o formalı, yəni artıq rast gəldi yəni, amma yenə qeydə almışam. Baxın, az qal. Uşaqlar, deyilir ki, o eni 42 metr, eni 42 metr, amma uzunluğu 54 metr olan düzbucaqlı forması bağ sahəsinin 1 metr boyunca hasar çəkilməlidir. Yenə də qonşu dirəklər arası məsələn ən çox qədər ola bilər və bu zaman neçə dirək lazım olacaq? Küncülər də nəzərə alınmalıdır. Yenə də uşaqlar həmin tipdən, yenə deyirəm, biz artıq danışıq. Onların ən böyük ortaq bölənəyi tapılmalıdır. 42 və 54-də
Ən böyük ortaq bölən 6-dır, aydın məsələdir. Yəni orada deyilir ki, arasındakı məsafədə bərabər olmaqla arasındakı məsafə ən çox nə qədər ola bilər? Yəni 6 ola bilər, ən çox 6 ola bilər. Amma orada başqa bir sual da var, ikinci bir sual, neçə dirək basdırıla bilər? O yüzden biz düzbucağının perimetrini tapırıq ve ne edirik? Əbobun qiymətinə bölürük. Olur burada 2 vurak 42, üstəgəl 54. Olur 96 vurak 2, 192. Ama onu 6'ya bölsək, o zaman yani en büyük ortak bölənin qiymətinə bölsək, o zaman neçə dirək basdırıla bilər? Onu tapmış oluruq. Növbəti sual maraqlıdır. Deyilir ki, sinifdə 20 şagird var. Sinifdə 20 şagird var. Və diqqət etsəniz, dəftər və qələmlər olaraq paylanılıb. Diaqrama görə orada hər bölgü uşaqlar 2-dir, 2-dir. Yəni dəftər 42-dir gördüyünüz kimi uşaqlar. Yəni hər bölgü 2 təşkil edir. Amma qələmlərin sayı 54-dür. Nəzərə alınmalıdır ki, şagirdlərə eyni tərkibdə hədiyyə verilir. Yəni hamısına eyni tərkibdə hədiyyə verilir və yəni hədiyyə edilən dəftər qələmlərin sayı diaqramda göstərilib, eyni tərkibdə hədiyyə verilir. Yəni ki, indi uşaqlar biz nə edirik? Ən böyük ortaq böləni tapırıq 42-54-ə. 6 olur. Demək 6 şagirdə bu verir 7 dəftər, yəni 42 bölü 6 7 eləyir. Amma 9 qələm hamısı eyni tərkibdə hədiyyə paylayır şagirdlərə. Amma neçə şagird əlaçı deyil, çünki o əlaçı şagirdlərə paylayır. Ona görə biz 20-dən 6 çıxırıq uşaqlar və əlaçı olmayan şagirdləri tapmış oluruq. Yekunlaşdırdım uşaqlar. Natural bitirdik. Növbəti videoda inşallah adil olunub keçirilən mövzusunda görüşərik. Sağ olun, videoyu bəyənməyi unutmayın. Uğurlar.